Bismillahirrahmanirrahim. İstər dünya, istərsə də axirətlə bağlı olan fəaliyyətlərimiz müəyyən proqram və düzgün idarə etmə əsasında olmazsa, uğurlu nəticələr əldə etməkdən məhrum olarıq. Əmir Əl-Muminin əleyhissalam 403-cü hikmətdə bu reallığı belə bəyan eləyir. Mən əvmə ilə mutəfavitin xəzəllətul hiyəl. Yəni fərqli işlərə məşğul olanın planları həyata keçməz. Göstərdiyi səylər səmərəsiz olar. Eyni zamanda müxtəlif işlərlə məşğul olan insandan söhbət gedir. Bu hikmət insana daha çox Nizami Gəncəvinin dilimizdə məsələ çevrilmiş bu beytini xatırladır. Kamil bir palançı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Bəzi insanların güclü istedada sahib olmalarına baxmayaraq, eyni zamanda bir neçə işin qulpundan yapışmaları, işlərinin natamam qalması və istedadlarının itib batmasına gətirib çıxardır. Amma bunun əksinə olaraq, bir çoxları bir o qədər də güclü istedada sahib olmamalarına baxmayaraq, öz potensiallarını bir sahəyə ayırdıqları üçün olduqca uğurlu nəticələr əldə etməyə nail olurlar. İstər elmi işlərdə olsun, istərsə də fiziki işlər. Məsələn, həm humanitar, həm texniki sahədə mütəxəssisə çevrilmək istəyən insan adətən lazımı nəticəni əldə edə bilmir. Amma öz enerjisini, öz vaxtını bir sahədə, vahid sahədə xərcləyən, məsələn, humanitar sahədə çalışan insan adətən lazımı nəticəni əldə edib və o sahədə mütəxəssisə çevrilmək imkanına sahib olur. İmam Sadıq ə.səlamın bu mövzu ilə əlaqədar buyurduğu kəlam çox şirin və gözəl kəlamdır. Həzrət buyurur ki, İnnəhu mən kənə həmmuhu həmmən vahidə kəfahullah həmməh və mən kənə həmmuhu fi kulli vadin ləm yubalillah bi əyyi vadin hələk. Həzrət buyurur ki, Allah vahid hədəf uğrunda çalışana hədəfinə çatmaqda kömək edər, amma fərqli sahələrə başını qatanı isə öz başına buraxar. Həzrət Əleyhissəlamın bu gün oxuduğumuz kəlamında deyildiyi kimi, zəhmətinin puça, istedadının isə heçə çıxmamasına əhəmiyyət verən hər kəs gərəkdir ki, bu məsələyə ciddi yanaşsın. Nəhsülbəlağənin bəzi şərhçiləri həzrətin bu kəlamda müxtəlif işlər deyəndə məqsədinin dünya və axirət olduğunu ehtimal veriblər. Yəni, həzrət sanki bu kəlamı ilə dünya və axirətə eyni zamanda özü də maksimum həddə sahib olmaq istəyən şəxsin buna nail olmayacağını vurğulamaq istəyir. Bəzi şərhçilər isə məqsədin haqla batil olduğunu güman eləyiblər. Bu şərhçilərə görə bir növ həzrət haqqın tərəfdarı ola-ola batili də dəstəkləməyin nəticəsiz olduğuna diqqətə çatdırır. Daha dəqiq desək, həm haqq, həm də batil əhlinin diqqətini cəlb etmək, onların razılığını qazanmağa çalışmağın arzu olunan nəticədən məhrum olmağa aparıb çıxardığını həzrət diqqətə çatdırır. Çünki mən əvmə ilə mutəfavitin xəzələtul hiyəl, yəni fərqli işlərə baş qoşanın planları alt-üst olar və lazımi nəticəni əldə etməz. Allah inşallah bizi müəyyən proqram üzrə və düzgün idarə etmə əsasında addımlayan, yaşayan, işlərini tənzim eləyən şəxslərdən qərar versin. Və salamu aleykum və rəhmətullahi və bərakatuh.